Sumqayıt şəhər 19 nömrəli tam orta məktəbdə 2016-cı il aprel döyüşlərində qəhrəmancasına şəhid olan Murad Məmmədovun həyat və döyüş yolundan bəhs edən şərəfli ad sənədli filminin təqdimat mərasimi keçirilib. Şəhidin doğum günündə keçirilən filmin təqdimat mərasimində Murad Məmmədovun ailə üzvləri, döyüş yoldaşları, Qarabağ savaşının veteranları, təhsil şöbəsinin 19 və 35 nömrəli məktəbin nümayəndələri iştirak edib. Sənədli filmin ərsəyə gətirilməsi üçün Sumqayıtda, Hacı Zeynalabdin qəsəbəsində, Biləsuvarda, Cəlləbadda çəkilişlər aparılıb, şəhid haqqında məlumatlar toplanılıb. Şəhidin qardaşı, hərbiçi Rahim Məmmədov Muradla fəxr etdiyini, Azərbaycanın qəhrəman oğullarının ruhu qarşısında baş əydiyini bildirib, şəhid qardaşı kimi son damla qanına qədər torpaqlarımızın azad olunması uğrunda döyüşəcəyini qeyd edib. Azərbaycan Respublikasının Ali Baş Komandanına öz minnətdarlığımı bildirirəm ki, yəni ki, şəhid ailələrinə, ictimaiyyətdən belə qayğı göstərilir. Şəhidin döyüş yoldaşı Ceyhun Alıcanov Murad Məmmədovun qəhrəmanlığından söz açıb. Artıq 3 ildir keçib aprel döyüşlərindən. Biz hər il o şəhidlərimizi yad edirik, onların ailəsinin yanındayıq bir döyüş yoldaşı olaraq və hər zaman biz onlara dəstək olacağıq və onların yanında olacağıq ki, onlar öz oğlunun acısını hiss eləməsinlər. Filmin təqdimatının sonunda şəhidin atası Vaqif Məmmədov və anası Sevil Məmmədova tədbir iştirakçılarına və bu filmin hazırlanmasında əmək olan hər kəsə təşəkkür etdi. Şəhidlərin valideynlərinə və şəhidlərimizə göstərdiyi qayğıya görə dövlətimizin başçısına minnətdaram. Sağ olsun ki, bu cürə şəhid valideynləri və şəhid ailələrinə böyük hörməti var. Çıxış edən təhsil şöbəsinin nümayəndələri Ülviyə Cavadova və Cəmilə Fəyyaz, 19 nömrəli tam orta məktəbin direktoru Pərvanə Ramazanova, 35 nömrəli tam orta məktəbin direktoru Nüşabə Seyfullayeva filmin əhəmiyyətindən danışaraq onun vətənpərvərlik ruhunun inkişafında xüsusi rol oynayacağını qeyd etdilər. Tədbirdə 35 nömrəli tam orta məktəbin şagirdləri tərəfindən şeirlər söyləndi. Vətənpərvərlik mövzusunda mahnılar oxundu. Dedi, öyrən, yaşa, yarad, bu dünyada sən qazanad. Bu el, el at, bütün ölkəm mənə bana, mən həmşə yanındayam. Qucaqlayıb məzardaşını anan, darıxmış idi üstü nəfəsin üçün. Nadan fələk sənsiz 3 il acı yaşatdı, yaman. Sonda şəhid Murad Məmmədovun ailəsinə xatirə hədiyələri təqdim edildi. Bildirək ki, tədbir 19 və 35 nömrəli tam orta məktəblərin birgə təşkilatçılığı ilə həyata keçirilib. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.